Təhsil Nazirliyi və Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin birgə keçirdiyi Kənd Sərt Azərbaycan 2019 Tələbə Model Peyk müsabiqəsi çərçivəsində baş tutan festivalda müsabiqənin layihələndirmə mərhələsinin uğurla keçən komandalar iştirak edib. Festival çərçivəsində Azərkosmos və Rusiyanın Kassiopeia fondunun mütəxəssisləri tərəfindən müsabiqə iştirakçılarına daşıyıcı raketlərin strukturu, xüsusiyyəti və iş prinsipi barədə təlim keçirilib. Təlim əyani olaraq raket modelləri üzərində aparılıb. Təlim mərhələsi bitdikdən sonra iştirakçılar Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin əsas yerüstü peyk idarə etmə mərkəzinin ərazisində raket modellərinin real uçuşunun şahidi olublar. Raketlər səmaya buraxılmazdan əvvəl Kənd Sərt Azərbaycan 2019 müsabiqəsinin iştirakçılarının hazırladıqları 350 qramlıq model peyklər raketlərin daxilinə yerləşdirilib. Hündürlüyü 120 sm, çəkisi 1000 qram və 100 dartı qüvvəsinə malik olan daşıyıcı raketlər əsas yerüstü peyk idarə etmə mərkəzinin ərazisində yerləşən start məntəqəsində 300 metr yüksəkliyə qədər qaldırılıb. Səmaya buraxılan raketlərdən ayrılan peyk modelləri vasitəsilə yerüstü stansiyaya siqnal, telemetriya ötürülüb və ərazinin hündürlüyü, temperatur və təzyiqini müəyyən etmək mümkün olub. Roketra Azərbaycan Festivalı tələbələri aerodinamika, elektronika, mexanika və kosmik sferanın digər mühəndislik sahələrində əldə etdikləri bilikləri birbaşa praktiki məsələlərin həllinə istiqamətləndirib. Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin sədr müavini Dunay Bədirxanov bildirib ki, bu ilin iyun-iyul aylarında final mərhələsi keçiriləcək Kənd Sərt Azərbaycan 2019 müsabiqəsində iştirak edən komandalar artıq sərbəst olaraq hazırladıqları peyk modellərini raket daşıyıcılara yerləşdirəcək və həmin raket daşıyıcılarını səmaya buraxacaqlar. Kənd Sərt Azərbaycan müsabiqəsinin və Rokerti Azərbaycan festivalının keçirilməsi öz növbəsində imkan verir ki, növbəti illərdə Azərbaycanda kosmik sənayenin inkişafında yeni nəsil peyk mütəxəssisləri yetişsin və aerokosmik sahədə elmi təcrübi tədqiqatların aparılması daha da geniş vüsət alsın. Qeyd edək ki, Cənubi Qafqazda ilk və yeganə peyk operatoru olan Azərkosmos Açıq Səhmdar Cəmiyyəti telekommunikasiya və coğrafi kəşfiyyat sahələri üçün yüksək keyfiyyətli peyk xidmətləri təqdim edir.